İndi ən son məlumatları öyrənmək üçün İstanbula bağlanırıq. Qardaş ölkədə seçkiləri yaxından izləmək üçün İstanbula ezam olunan əməkdaşımız Əhməd Məmmədov birbaşa bağlantıdadır. Əhməd, salam. Artıq Türkiyədə seçkilərin ikinci turu təyin edildi. Bax, bu qərarın, bu açıqlamanın ardından ab-hava necədir qardaş ölkədə? İstəyirəm müşahidələrini bölüşəsən bizlə. Hər vaxtınız xeyir olsun, Cünay. Bəli, biz artıq bir neçə gündür ki buradayıq, yəni seçkilər başlayan ərəfədən Türkiyənin İstanbul şəhərində müşahidələrimizi aparırıq. Türkiyədə hər kəs bir nəfər kimi öz səs vermə hüququndan istifadə etmək üçün seçki günü məntəqələrdə oldu və böyük bir coşku var idi həmin gün. Həmin kadrları biz təqdim etmişdik, tamaşaçılar həmin kadrları izləmişdilər. Sizin də qeyd etdiyiniz kimi artıq seçki ikinci tura qaldı və bununla bağlı bugün Türkiyənin Mərkəzi Seçki Komissiyası rəsmi olaraq bu məsələni açıqladı və qeyd elədi ki, Türkiyədə artıq 100% seçicilərin sayı hesablanıb, eyni zamanda 100% hesablanıb və ölkə üzrə 88,92% insan səs vermədə iştirak edib. Bu nəticələrə əsasən hazır ki, Türkiyənin prezidenti Rəcəb Tayyib Ərdoğan 49,51% seçicilərin səsini toplamaqla ilk yerdə qərarlaşıb. Onun əsas rəqibi sayılan CHP sədri Kemal Kılıçdaroğlu isə 44,88% səslə ikinci yerdədir. Sinan Oğan isə 5,17% səs toplayıb. Prezident seçkilərinə namizədlər artıq may ayının 28-də yenidən Türkiyənin 13-cü prezidenti olma uğrunda mübarizələrini davam etdirəcəklər. Bundan başqa bir qədər öncə Türkiyədəki ikinci turla bağlı belə bir rəqəmlər açıqlanıb. İstəyirəm həmin statistik məlumatları elə yerindəcə buradan təqdim edeyim. Türkiyədə ikinci turda keçiriləcək prezident seçkilərinin zamanı 50 min yeni seçici səs vermə hüququna malik olacaq. Həm 28 may günündə, çünki 18 yaşı tamam olan bu sayda insan var. Dünən 6 milyonlara yaxın insan isə həmin seçki günü ilk dəfə səs verənlərdir. Yəni, səs verən insanlar olub. Bir məsələni də diqqətə çatdırmaq istəyirəm ki, seçkilərlə bağlı səs vermə prosesi necə həyata keçiriləcək? Əsas sual doğuran məqamlardan biri də bundan ibarət idi. Həmin detallar necədir? Baxın, səs vermədə bildiyiniz kimi əsas iki namizəd mübarizə aparacaq. Söhbət Rəcəb Tayyib Ərdoğan və Kemal Kılıçdaroğlu'ndan gedir. Hansı ki, bu iki namizəd Türkiyənin 13-cü prezidenti olmaq üçün mübarizə aparacaqlar. Və onların adını birinci olaraq Rəcəb Tayyib Ərdoğanın adı bülütendə qeyd olacaq. Olunacaq, çünki mövcud hazır ki səs vermədə ən çox səs toplayan şəxs məhz Türkiyənin hazırki prezidenti Rəcəb Tayyib Ərdoğandır. Növbəti sırada isə Kemal Kılıçdaroğlu'nun adı gələcək. Seçicilər yenidən özlərinin qeydiyyatda olduqları ünvanlar üzrə məntəqələrə yaxınlaşacaqlar və səs vermə hüquqlarından istifadə edəcəklər. Bir məsələni də diqqətə çatdırmaq yerinə düşər ki, ikinci turda seçicilər səs verməyən vətəndaşlar da səs verə biləcəklər. Hansı ki, onlar birinci turda buna imkanları olmayıb, yaxınlaşa bilməyiblər səs vermə məntəqələrinə. Onlar üçün rahatlıqla şərait yaradılacaq ki, ikinci turda yaxınlaşsınlar və öz səs vermə hüququndan istifadə etsinlər. Türkiyənin mövcud qanunvericiliyinə əsasən belə bir məqamlar var. İndi bu biraz detallı məlumatlardır. İstəyirəm hal-hazırda buradan təqdim edeyim. Əgər ikinci turda iştirak haqqı qazanan namizədlərdən biri dünyasını dəyişərsə və seçilmək hüququnu itirərsə, onda vəziyyət bir qədər dəyişəcək. Yəni, bu belə olan halda ikinci tur birinci səs vermədə sıraya uyğun olaraq vakant namizədin dəyişdirilməsi ilə həyata keçiriləcək. Artıq həmin səs verməyə də sayılı günlər qalıb. Eyni zamanda Türkiyənin Yüksək Seçki Qurumu bununla bağlı bir qədər öncə belə bir məlumatı da açıqladı. Məlumat isə nədən ibarətdir? Ahmet Yener bildirdi ki, hazır ki, Prezident Rəcəb Tayyib Ərdoğan adı birinci və qeyd olunacaq və may ayının 19-u seçkinin birinci turunun yekun nəticələri açıqlandıqdan sonra mayın 20-si ölkə xaricində səs vermə prosesi başlayacaq və 24-ü başa çatacaq. Bundan başqa digər məqam təşviqat və
təşviqat kampaniyası ilə bağlıdır. Təşviqat kampaniyası da məlumata görə may ayının 20-sindən 24-ünə dək gömrük keçim məntəqələrində xarici ölkələrdə həyata keçiriləcək. Ayın 27-sində təbliğat isə tam olaraq başa çatacaq. Ertəsi gün isə səs vermə prosesi həyata keçiriləcək. Seçkinin, yəni ikinci turdan mən burada məlumatları diqqətə çatdırıram. Seçkinin müvəqqəti nəticələri mayın 29-unda, yekun nəticələr isə iyunun 1-də məlum olacaq. Hələlik mənim İstanbul'dan çatdıracağım informasiyalar bu qədər. Yəni burada informasiya axını durmadan davam edir. Kifayət qədər çoxdur məlumatlar. Çünki bütün dünyanın gözü hal-hazırda Türkiyədədir. İnşallah vətənə, millətə xeyirli seçki olar. Hələlik məndən bu saatdə bu qədər. Buyurun Günay, söz sizdədir. Təşəkkürlər Əhməd, sizə uğurlar.